Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlər sırasına ekoloji təmiz texnologiyaların tətbiqi, təmiz enerji mənbələrindən istifadə də daxildir. Son illər qabaqcıl ölkələrdə alternativ və bərpa olunan enerji mənbələrindən istifadəyə xüsusilə önəm verilir. Bunu nəzərə alaraq Azərbaycanda da enerjidən səmərəli istifadə edilməli və yeni dayanıqlı enerji mənbələrinə üstünlük verilməlidir. Ölkəmiz coğrafi mövqeyinə, dağlıq və düzənlik reliefinə, Xəzər dənizinin sahilində yerləşməsinə, o cümlədən su ehtiyatlarına görə yüksək bərpa olunan enerji potensialına malikdir. Ölkəmizin iqtisadi cəhətdən əlverişli, texniki cəhətdən mümkün bərpa olunan enerji potensialı ilkin müşahidələrə əsasən 27 min megavatdan artıqdır. Burada böyük bir pay günəş enerji potensialının üzərinə düşür ki, ilkin qiymətlər bunu göstərir ki, 23 min megavat civarında günəş enerji potensialımız var. Daha sonra külək enerji potensialı, haradasa bu 3 min megavat qiymətləndirilir və biz bu siyahıya bioenerji və dağ sayların potensialını da əlavə edə bilərik. Əsasən, günəş enerjisi potensialı Naxçıvan, Qarabağ, Abşeron yarımadası və Aran rayonlarında müşahidə olunur. Külək enerji potensialına gəldikdə isə biz Naxçıvanı, Qarabağı və Xəzər sahili boyu əraziləri qeyd edə bilərik. Bakı və Bakı ətrafı ərazilərinin yüksək günəş və külək potensialı var və hal-hazırda xarici investorlarından keçiriləcək layihələrdə əsasən bu əraziləri nəzərdə tutur. Abşeron və Xızı ərazisində 240 megavat gücündə külək elektrik stansiyasının tikintisi, bu Səudi Ərəbistan Krallığının Aqua Power şirkəti ilə və Abşeron və Qaradağ ərazisində də Birləşmiş Ərəb Əmirliyinin Masdar şirkəti ilə günəş elektrik stansiyasının tikintisi nəzərdə tutulur. Bu ərazilərin istər küləyin sürəti, istərsə də günəş radiasiyası baxımından elektrik enerjisi istehsalı üçün əlverişli göstəricilərə malikdir. Qeyd edək ki, Səudi Ərəbistanı Krallığının Aqua Power şirkəti ilə müqavilə artıq imzalanıb və qarşıdakı aylarda təməl qoyma mərasiminin keçirilməsi planlaşdırılır. Birləşmiş Ərəb Əmirliyinin Masdar şirkəti ilə isə müqavilə üzrə danışıqlar tamamlanmaq üzrədir. Növbəti aylarda müqavilənin imzalanması gözlənilir. Dağlıq Qarabağ və ətraf rayonlara gəldikdə isə bura Naxçıvandan sonra ikinci ən yüksək bərpa olunan enerji potensialına malik ərazi hesab olunur. Kəlbəcər, Laçın, Qubadlı, Zəngilan, Cəbrayıl, Füzuli rayonlarının günəş enerjisi potensialı 4000 megavatdan yüksək. Qarabağın dağlıq ərazilərində külək enerjisinin potensialı isə 500 megavatdan yüksək qiymətləndirilir və bu potensialın böyük hissəsi Kəlbəcər və Laçın rayonlarının Ermənistanla sərhəd zonu düşür. Azərbaycanın daxili su ehtiyatlarının təqribən 25% bu ərazidə formalaşır və burada olan Tərtər çay, Həkəri çay və Bazar çayı və onların qolları üzərində kiçik su elektrik stansiyaları mövcuddur. Hal-hazırda bu stansiyaların təmiri və inventarlaşdırılması işləri aparılır və bundan əlavə olaraq Araç çayı üzərində Xudafərin və Qız qalası hidroqovşaqları yerləşir ki, bu qovşaqlar üzərində su elektrik stansiyalarının tikintisi nəzərdə tutulur. Təqribi gücü bu su elektrik stansiyalarının 140 megavat qiymətləndirilir. Qeyd edək ki, Azərbaycanın bərpa olunan enerji potensialı ilkin müşahidələrə əsasən 27 min megavatdan artıqdır.